Hamısını mən heç kimi adını çəkmirəm, bir nəfərin adını çəkirəm bu gözüm
hörmətinizə nail professor Hacıbası Məmmədəliyev iştirak edir, ucuz ustamızdır, onun yanında başqa söz Zülfət Əməliyev tanışır. Amma mən bu günü bir bayram kimi, Əliman müəllimin adına eşit olunan bir bayram kimi bir fikirləşdim, əgər burada mən vəziyyətim odur ki, dua birincidir, dua üzrə lazımdır, mən burada tək Fatihə versəm, o Fatihə ilə kifayətlənmək olmaz. Ona görə müəllim dedim ki, müəllimin icazə verər, mən bir şeir yazmışam Əliman müəllimin haqqında, yəni mənə dərdnamə çatandan sonra yazmışam. Ondan qabaq da bir şeir yazmışdım, Humayun Muhammadlıdır. Amma əgər icazə versəz, bunu oxuyardım. Bismillahirrahmanirrahim. Aləmdə oyun namını xanəndən Əliman, seyyid kimi dünyada gezər zindən Əliman, ustadlıq edib xeyli müğənnilərə bir şək, qoymazdırlar ki, ola şərbəndən Əliman. Seyyiddən alıb musiqinin incə məqamın, gənc nəslimizi qoymadı damənden Əliman. Gəlsəz necə əryarın əlindən dəfin aldı, elmiylə nə çox şəxsi salıb bəndən Əliman. Hər bir işini gördü o Sübhanın adıyla imamızdan ziyarətə gelmişdi. Nəlimanın əlində iman var idi. Allah inanan adam idi. Bizi ilə bir yerdə məsciddə, əli yanında, məsciddə gələn bir mərasimlərdə qəsidə oxuyardı. Bismillahirrahmanirrahim. Gözəlini keçdilərin yəri, dahən dünyayı, hikmətlər qudadən dünyayı, gözəldi geçdilər bahəndir, hikmətlər xudadan dinir. Bu sevməklər sevməklər, qəşərdə iqtidadan dinir. Cəmalın asrı məhbubu yer, görədim haşimi xalın, deyərdim eydimi şeyda, bu xal o Mustafa'nada. Əgər keşke sadıqsən, gəlmək faunə cüncün tuyat. Əgər keşke sadıqsən, gəlmək faunə cüncün tuyat. Məhəbbət canını üfeyləmək, əliyyə mürtəzahadə. Nə razım qeydə minnət, nə razım qeydə minnət ki, ondan qeydi kimsəm yox. Umudum arzum ancaq, o şahi kərgəladən deyək. Və cahələrini şahi kəbir əbbas ələm dağın yetək dağ deyək, künnəsi olmaq yəbadən deyək. Dedim tam şeyləməz hacı, ürəkdə razı pünhani, xəbərdar oldu yarəm, bəs bu şeyir ol dinə badəm, dinləməyəcəm əliyəm. Sağ sağ ol, Əliman müəllim. İmamların adını seçəndən Əliman müəllim ağlayan. Bunu ömrə buraya qeyd edəmişəm ki, hər bir işini gördü o Sübhanın adıyla, Allahın hər yerdə olub bəndən Əliman. Seyyah-i havladı bizi, ah nəvazi, Əl-Aqqı Humayunda da çox fəndən Əliman. Soltan, mən onun adını hər yerdə uzatdım, şöhrət götürüm, çünki bizim kəndən Əliman. Və hamızdan üzr istəyirəm, uzunçuluq keçirməsin. Burada bu xanəndələr, müğənnilər, özəl insanlar və bir də bundan da qabaq bir şey yazmışdım Humayun müğamatında. İcazə versiniz, onu da oxuyarmısınız. Qısa bu qoşma qarşı. Bilmirəm, gələcəkdir, yoxsa ki, xəyal ağrımı başımdan alır Humayun. Xatirimə düşür Kərbəla çölü, çünki ağrının altısında məhərrəm ay başlayır. Xatirimə düşür Kərbəla çölü, Hüseyni yadına salır Humayun.
Uşaqda ey könül əkbəli axtar, nəvadə əhbasın nəriz çarlar, göz yaş dökməyə necə seycah var, fəqət öz üzründə qalır umayun, qətarın özgə dilsəsi avazi, mahurda edərlər razı niyazi, şurdan ayaq alıb eşit şəhnazi, şüşdən də xəyalə dalır umayun. Cahargah can alır hər güşəsi ilə, dirkəş ürək çəkir təranəsi ilə, ayrılıq həsrəti hüsal səsi ilə, gah çiçək açır, gah solur mayun. Muğamın zövbünə dözərli insan, Füzuli sözündən əgər alsa can, bir yanda oxuyur ustad Nəriman, bir yanda da Firuz çağır mayun. Soltan muğamata el verir qiymət, gedib əli söhbət, köçüb hidayət, onların eşqi ilə, səsi ilə əlbət, axıb körünlərə dolur mayun. Və bilirsin, müqəddəs dinimizin, ənənəmizin qayğısı var ki, mən icazə versin də dua oxuyardım, duanın onun ruhunu. Yad eləni, Allahümme salli ala Muhammedin və ali Muhammed, ilahi əyyidid dinə və əhlə, vəhbəzir İslamə və əhlə, vənsurul İslamə və əhlə, vəcəl əvaq və umurina xeyla, ərvahil mərhumin el-məğfurin, siyəmən mərhum el-məğfur el-məğrur el-mə'lum, bi haqqil fatihə mə səlavat. Allah rahmet eylesin.